Bu necə misaldır ki, ustaların haqqında qoşublar. Usta gərək pulu fikirləşməsin, birinci işin fikirləşsin. Usta zaten iş görməyə gəlirdi, ora birinci işin fikirləş. Sən usta dediyi qiyməti normal keyfiyyətdə, keyfiyyət istəyirsən, gözəl istəyirsən, yaxşı olsun istəyirsən, keyfiyyətli gözəl material alırsan, amma ustaya gələndə deyirsən ki, bunu mənim üçün münasib eləyə bilərsən. Nə üçün? Niyə? Olmaz belə şeylər eləmək. Vallah olmaz belə şeylər eləmək. Bax, sonradan bunun 1000 qat əvəzi, 1000 qat çıxır səndən. Gəlir keyfiyyətsiz usta, ucuz qiymətə işləyir, işi bu da zay eləyir, materialı bu da zay eləyir, çıxır gedir. Həmin dəqiqə sənin ondan xəbərin oldu. Amma bir müddətdən sonra vurursan başıma, görürsən ki, sən demə, mən aldanmışam. Bu işlər sənin başına gəlməsin deyib, peşəkar işinə, sənətinə hörmət edən, dəyərli sənətkarlara